Və əgər köçlər atlarla baş verirsə, atlı öküzlü arabalardan sonra atların bilavasitə minilməsi şalvarın kəşf olunmasını məcbur qılacaqdır. Və biz eramızdan əvvəl 2-ci minillikdə artıq şalvarın Orta Mərkəzi Asiya və günümüz İran bölgəsində olduğunu müəyyənləşdiririk. Yaxşı, şalvar sözü necə yaranır? Dilçilər iddia edir ki, şalvar sözü uzun don mənasına gəlir və fars dilinə aiddir. Və çal sözü orta fars dilində bud, bacaq, ayaq mənasına gəlir və var sözü isə örtmək mənasına gəlir. Hansı ki, biz ingilis dilində bunu wear olaraq işlədirik. Haqlıdırlarmı? Əslində ilk təzahürdən həqiqətən də haqlıdırlar. Lakin burada bir məqam var. Bunu müəyyənləşdirmək üçün biz ilk əvvəl türk dilinə aid edilən don sözünün etimoloji təhlilinə baxaq. Dilçilər don sözünün türk dilinə aid olmasında ittifaq edir. Yəni don sözünün türk dilinə aid olmasında hər hansısa bir problem yoxdur. Yaxşı, don sözü necə yaranır? Dilin kökəni kitabının 201-ci səhifəsində mən yuxarı işıq kökündən, tam, dən, dəm, duman, təndir, tamı kimi sözlərin formalaşdığını göstərirəm və həmçinin utum kökünün saytı sağa keçən tumu kökündən işığın ziddi kimi don, tünd sözünün yuxarının aşağı mənasında dam, damcı, din, dəng, dəniz sözünün və həmçinin don və tuman sözünün formalaşdığını göstərirəm. Yəni dolayısıyla demək ki, ilk dildə və öntürk dilində don və tuman sözü utum yuxarı söz yuvasının saytı sağa keçən kökündən formalaşmışdır. Bunu niyə deyirəm? Çünki şalvar sözü də eyni ilə usul, yuxarı, işıq mənasına gələn kökdən biz işıldamaq, Hind-Avropa dilində günəş mənasına gələn solnitsa sözünü və usul kökünün saytı sağa keçən suul kökündən biz aşağı işığın ziddi mənasına gələn sözlər sol, solmaq, işığın solması mənasına gələn söz və aşağı mənasına gələn sal, sallamaq sözünün olduğunu görürük. Və aşağı sallanmaq, sallanan mənasına gələn kökdən biz şal sözünün formalaşdığını görürük və daha sonra bu şal sözündən biz şal və burmaq, bürümək mənasına gələn sözdən şalvar sözünün olduğunu görürük. Yəni dolayısıyla əslində Hind-Avropa dilində geyinmək mənasına gələn wear sözü ilə türk dilində olan burmaq, bürümək mənasına gələn söz eyni kökdür.